təbib ölkədə tətbiq olunan karantin rejiminin sərtləşdiriləcəyi ilə bağlı iddialara cavab verib. Qurum açıqlamasında bildirib ki, karantin rejiminin müəyyənləşdirilməsi ilə bağlı hər hansı qərarın qəbulu təbibin səlahiyyətlərinə aid deyil. Açıqlamada qeyd olunub ki, son günlər sosial şəbəkələrdə, bayram ərəfəsində təbibin karantin rejimini sərtləşdirəcəyi ilə bağlı yayılan məlumatlar şayədir. Bildirilib ki, Nazirlər Kabineti yanında operativ qərargahın üzvü kimi təbib yalnız müalicə və müayinə ilə bağlı tövsiyələr verir. Bugün yerli media və qeyri-hökumət təşkilatlarının rəhbərlərindən, bloger və ictimai fəallardan ibarət böyük bir qrup işğaldan azad olunmuş Ağdam rayonuna səfər edib. Nümayəndə heyətini Prezidentin köməkçisi Hikmət Hacıyev müşayiət edir. Səfər proqramına işğal dövründə dağıdılmış Ağdam şəhərinin, onun tarixi və mədəniyyət abidələrinin hazırki vəziyyəti ilə tanışlıq daxildir. Ata Abdullayev Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanılıb. Qeyd olunan informasiya ANİSAZ-ın sorğusuna əsasən Baş Prokurorluğun mətbuat xidməti tərəfindən təsdiqlənib. Ata Abdullayev məmurları şantaj edərək küllü miqdarda pul alması iddiası ilə çoxsaylı şikayətlər əsasında iş başında yaxalanaraq saxlanılıb.